Hələ hər şeyi itirməmsən.
Amma yenə görüşə atam. Bax, sən yenə buradasan. Elə fikirləşirsən? Çox şadam ki, qayıtdın. Elə bilirdim, həmişəlik gedmirsən. Mən də elə bilirdim. Həh, dayan, dayan. Biz bu görüşü necə qeyd eləyə bilərik, Qoqo? Dayan, dur, dur əgə səni bıçaqlayın. Mən çəkməm mən. Bilmək olar, cənabımız gecəni harada keçirdi? Xəndəydə. Xəndəydə? Ora haradır? Ora. Aa, və səni də əzişdiriblər. Əzişdirdilər, azmaz. Həmişəki adamlar. Həmişəki adamlar? Həmişəki adam? Bilmirəm. Deyirəm, görəsən mən olmasaydım, sən indi neyinirdin? Yəqin ki, bir yığın sürsümükdən başqa bir şey deyil. Nə olsun? Haa, bu başa düşən üçün böyük şeydir. Bildi, sən bunu gərək o vaxt fikirləşiydin, mən sənə deyəndə. Kömək ilə də bu zibili çıxardı. Yadında deyil, Qoqo. Onda biz səni əllə tutub özümüzü Eyfil qülləsindən atmışdıq yerə. Onda sən yaxşı oğlandı, indi isə... Sən nə edirsən? Nə edirsən? Nə edirsən? Görmürsən nə edirəm, ayaqqabını çıxardıram. Sənə 100 dəfə demişəm ki, o ayaqqabları hər gün çıxarmaq lazımdır. Kömək elə də mənə. Nədir, incidir? İncidir, hələ bir xəbər alır, incidir. Vay, kənardan baxan olsa elə fikirləşər ki, bu dünyada bir dənə əzab çəkən varsa, o da sənsən. Bəs mən? Mənim yerimdə olsan, onda nə inyərsən, hə? Sən də əzab çəkmişsən. Hələ bir soruşursan da mən də əzab çəkmişəm, hə? Bu şalvanın qabağını açıq saxlamağa səbəb deyil. Hə, düz deyirsən. Nə deyim sənə, nə deyim, nə deyim? Həmişə son ama qədər dözə bilirsən. Son an. Son an. Hər gün mən özümə deyirəm, o nə vaxtsa gələcək, mütləq gələcək. Belə olan da özümü qəribə hiss edirəm. Necə edə o? Eyni zamanda sakit və qorxu içində. Qorxu içində. Bu da belə. Nə oldu, qonu? Göstərmək heç nə yoxdur. Mələ bax. Yoxunu gör, bir də giyinə bilər. Lazım deyil, qoy biraz hava alsın. İnsan belədir. Ayaqları günahkar olduğu halda ayaqqablarından şikayət edir. Zibir. Qoqo. Nə var? Deyirəm, tövbə eləsək necə olar? Tövbə? Nəyə? Nəyə deyəndə? Onu dəqiqləşdirməsək də olar. Dünyaya gəldiyimiz günə? Gülmək də olmur. Ağır məsələ. Ancaq gülümsəmək. Qoqo. Nə oldu axı yenə? Deyirəm, sən İncil oxumusan? İncili? Nə baxsa göz yazdırmış. Məktəb oxuyasan, Allahsız olasan. Yadımda deyil, dedi. Yadımda deyil, oxuduğum məktəbdə Allah var deyəyim. Sən nəyəsə qarışdırırsan. Amma mən müqəddəs torpaqların xəritəsi qadım. Elə gözəl xəritə idi, dedi. Rəyli xəritə. Ölü dəniz mavi, sakit. Adam ona baxanda susuyur. Fikirləşirdim, ailəmlə balayımızı biz orada keçirdik. O sularda üzəcəyik, xoşbəxt olacaq. Deyirəm, sən gərək şair olaydın. Şair? Elə mən şairəm də, görünmür. Mən nədən danışırım? Hə, bu necədir? Şir! Şir? Gözəl yerlərdir. Şəkil kimi yer. Gedər burdan. Biz gedə bilmərik. Niyə? Qodonu gözləyir. Qodonu? Sən əminsən ki, ora buradır? Nə?
Onu gözləyəcəyimiz yer buradır. Hə, o demişdi ağacın yanında. Sən bundan başqa ağac görürsən burada? Bu nə ağacdır belə? Yəsə, söyüddür. Söyüddür? Hə. Yapaqlamadır. Quruyub da. Ağlayıb qutarı. Yox, hələ ki ağlamaq mövsümü deyil. Çoldur. Ağacdır. Çol. Ağac. Çol. Sən bunu nə demək istəyirsən? Demək istəyirsən biz yeri səhv salmışıq, hə? Yoxsa bu vaxta qədər gəlib çıxardı. O demişdi, mütləq gələcək. Birdən gəlmədi. Biz sabah yenə gələcəyik bura. O biri gündə? Ola bilər. Daha biri gündə? Yəqin ki. O gələnə qədər? Sən çox qəddarsan. Mənə də gəlir ki, dünən biz burada olmuşuq. Yox, sən burada səhv edirsən. Yaxşı, bəs onda dünən biz nə edirdik? Dünən nə edirdik? Hə, nə edirdik? Sözün düzü... Sən həm ki, hər şey şübhəylə baxırsan. Mənə elə gəlir, biz dünən burada olmuşuq. Bura sənə tanış gəlir. Mən elə söz deyir. Bəs onda nə? Məsələ onda deyil. Hə, məsələ onda deyil. Hər halda bu ağac, bu bataqlıq... O gecə bu gecədir. Başa düşmədim. Da onu gözləyəcəyimiz gecə bu gecədir. Mənə elə gəlir, hə? O demişdi, şənbə gecəsi. Şənbə gecəsi? Hə? İşdən sonra, istirahətdən sonra. Yan Qoqo, mən harbasa qeyd eləmişəm. Bu gün şənbədir. Hə? Bu gün şənbə günüdür. Bəlkə bazar günüdür. Yox. Bəlkə çərşənbə axşamıdır. Bəlkə cümədir. Yox, ola bilməz. Bəlkə cümə axşamıdır. Yaxşı, bəs indi biz nəyiniyək? Əgər dünən gəlib bizi burada gözləyibsə, bu gün gözləmənin heç bir mənası yox. Axı, sən deyirsən ki, dünən biz burada olmuşuq. Ola bilsin, mən səhv edirəm. Bilirsən nə var? Bilirsən nə var? Gəl nə qədər ki, onu gözləyirik, sakit-sakit danışaq. Sox! Hə, sox. Sakit değil. İngilizler demiş. Sakit değil. İngilizler sakit adamlardır. Çok sakit. Sen bir... bir İngiliz'in fahişekhaneye gitmeye hakkında lütfeni bilirsen. Ha. Dalır. Bes. Gönlünüzde bilir. Demeli bir İngiliz serhoş halde gelir fahişekhaneye. Sahibe bir cilece kız istiyorsan. Sarışır. Esmer karışır. Devam edin. Bes'i. Sarışın Ezmer Bey. Sen bana nese demek istiyordun? Bana nese demek istiyordun? Dede. Benim sana demeye sözüm yok. İncidin ha? Yaxşı, bağışla. Bağışla. Gəl barışa. Didi. Didi. Belə eləmə də, gəl barışa. Ver əlini. Ver əlini. Gəl qızarlaşa.
Səndən sarımsaq iyi gəlir. Hə, böyrəklərə xeyri var da. Yaxşı Qoqo, bəs indi nə edək? Gözləyək. Gözləyək nə edək? Bəlkə özümüzü asaq. Kəndirlə. O ağacdan. Asaq. Gəl asaq özümüzü. Gəl özümüzü asaq. Bu budardan. Yox, möhkəm deyil. Yoxlamaq olar. Yoxla. Sən yoxla da. Yox, birincisən. Elə niyə? Çünki sən məndən yüngülsən. Ha, məsələ deyil onda. Başa düşmədim. Badini dedə. Budaq. Budaq, budaq. Budaq. Ya başa düşdə nə baxırsan belə? Bu Qoqo yüngüldü, budaq qırılmır. Qoqo ölür. Didi ağırdı. Budaq qırılır. Didi dəkdi. Qoqo didi. Əgər belə olsa... Qoqo, mən heç bu barədə fikirləşməmişdim. Çoxu bacaran, azı da bacarır. Mənə bax, mən səndən ağıram ki... Mən ardan bilim, özün dedin ki. Yaxşı, bəs onda nəyini yer? Gəl, heç nəylə bil. Heç bir şey. Belə daha təhlükəsizdir. Hə, düz deyirsən. Gözləyək görək, o özü bizə nə deyəcək. Kim? Qodo. Qodo? Hə, gözləyək görək, axırımız necə olur? Həm də deyirlər, dəmri istisi döymək lazım. Mənim üçün maraqlıdır. Görürsən, o bizə nə deyəcək? Onun dediyi o sözün bizim üçün bir mənası var ya, yox. Biz ondan dərs soruşmuşduq ki. Məhər sən orada dövdün. İyi, xatırlamıram. Yox, elə bir şey soruşmamış. Nəsə xahiş eləmiş. Hə. Bəs ona demiş, demişdi baxar. Fikirləşər. Məsləhətləşməli. Söz verə bilməz. Hə, elədir. Ailəsi ilə məsləhət. Dostları ilə. Bank hesabları ilə. Agentləri ilə. Müxbirlərlə. Tanışları ilə. Bu normal bir şeydir. Doğrudan. Bəs biz? Nə biz? Bəs biz? Başa düşmədim, nə biz? Bu işdə bizim rolumuz nədir, bizim? Rolumuz? Tələsmə. Xahiş eləmək. Xahiş. İnsan gör nə günə qalır, insan gör nə günə qalır da insan. Cənabımızın nə xoşuna gəlmir. Bəs bizim hüquqlarımız, insan hüquqları. Bacarsaydım gülərdim. Biz onu itirdik. Biz onu xərclədik, getdik. Bəs əl qolumuz bağlı deyil ki. Əl qolumuz. Eşitdin? Qoqo, qoqo eşitdin. Qoqo eşitdin sən. Sən eşitdin qoqo. Deyirəm, bizim əl qolumuz bağlıdır. Sakin ol. Mən heç nə eşitmirəm. Mən də. Qorxutdun, həm mən? Mən elə bildim, qodu gələr. Kim? Qodu. Külək idi, qamışlar tərdi. Yox, mən and içib deyə bilərim ki, mən nəsə çığırtı eşitdi. O niyə çığırmalıydı? Bəlkə o yüz atın hara eləyirdi. Gedər! Hara gedər, Qoqo, hara? Bəlkə onu ilə bu görüşdən sonra biz onun isti və rahat evində qarını dolusu yemək yiyəndən sonra quru sabanın üstündə uzanıb yatacaq. Məyər bu onu gözləməklə məsələmir, Qoqo! Axşamdakı. Hələ ki, gün batmıyor. Mən azmışam. Yer kökü istəyirsən? Başqa heç nə yoxdur. Bir iki dənə şalğam var. Yer kökünü ver. Hə. Bu şalğamdır ki. Ah, bağışla. Elə bildim yer köküdür. Hə. Şalğamı ver bura. Şalğamı bura ver. Bura bax. Qoqo. Adam kimi ye. Tələsmə. Yeməyə başqa şey yoxdur. Mən sənə sual verdim. Hə. Əgər... Onu toxunmayın. O quduzdur. Özgələrinə qarşı.
Bu Gododu. Kim? Gododu, bu Gododu. İcazenizle ismi teklim edeyim. Benim adım Potts adı. Yok, yok, yok. Bağışlayın canım. Siz tesadüfen Gododu'yuz. Bu at size hiç yedi mi? Ben soruşturuyorum, bu at size hiç yedi mi? Bozo. Bozo, Bozo. Potso, Bozo. Bozo. P-O-T-S-O. Bozo. Potso. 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 Yok, tanımıyorum. Aha, ben Potso ailesini yakışı tanıyırdım. Aile hanımı dikişle meşgul olurdu. Biz buralı değil. Hiç olmazsa adamsız ya yok. Böyle de. Benim gördüğüme göre benim de eyni çeşitte siz. Potso ile eyni çeşitte. Allah'ın yarattığı kimi? Yok, mesele burası. Kimdir o kadar? Godo. Siz ne bildiniz ki ben Godo'yum? Yok, yok. Hiç... Kimdir o? Hiç biz o barda fikirleşmedik de. Yok. Siz neyi ona okşattınız? Birisi çıkıyor, ne diyeyim? Zayıflık, karanlık, açlık, gözlemek. Mene bir anlık ile geldi ki... Ama siz ona fikir vermeye karşılayın. O sen neymiş? Yok, bir anlık. Gözlemek? Demek siz onu gözlüyorsunuz. Bu! Benim korkanlarımda! Yok, iş onda bir şey. Yol! Herkesin izni açıldı. Biz de onu değiliz. Ya sağız. Takdirdir! Takdirdir. Ama bu benim. Neyim? Onu da var. Kalk ayağa! Yine yıkılan kimi yatır. Yatır ha! Kalk ayağa dolaş! Geriye! Geriye! Dostlar, sizi görmeye çok şad oldum. Hem de galiben şad oldum. Alko! Al götür. On koy da yere. Nereye? Alko! Geriye! Kapsı! Geri! Dostlar, ben bana ait olan cemiyetten hiç de kenar kalabilmirem. Onlar bana layık olmasalar bile hiç de kalabilmirem. Sürtük. Kendi sürtük. Böyle boğulup ölme yok. He. Ondan bir şey soruş Gogo. İhtiyaç var. Yazık. Özü soruştu. Gogo. Özü soruştu. Eşit Gogo. Ben niye soruş? Birin soruş.
Cana! Biraz uzada. Cana! Ne olur dostum? Gör müsün dincelmek istiyor? Ne din, böyle dincelme. Hemen! Zeper! Sebet! Stres! Canan! Ne oldu dostum? Bağışlayın canan. Siz o sümüğü daha yemeyeceksiniz. Oho! Biraz gösterebilmezsin. Narahat olmuyor. Bu normal bir şeydi. Sümüğler bana lazım değil. Ama! Benim de kendime lazım olabilir. Ondan sonra şu. Sor şu. O sıcağı bile gel. Canan, bağışlayın canan. O sümüğü yemeyeceksiniz. Cevap ver! Cevap. Cevap vermeyin. Sor şu. Canan, diyelim o sümüğü yemeyeceksiniz. Cevap ver, şeyden değil. Ver sümüğe, yüzünüze geliyor. Birim de yemeyeceğiz. Götürebilirsin, sümürlersin. Oku! Oku! Emma Tuşmen Buk Gerdana. Ben gitti. İndi. Ha, indi. İndi gelirse. Yetmezler evvel yakşı fikirleşin. Değil ki siz çıkıp gittiniz. Ve sonunda sizin gözlediğiniz insan, adam, adı neydi onun? Gedirdik, kododu. Biz oyla görüşürüz neyce olsun. Böyle geleceğiz, sizin geleceğiniz. Oyla görüşler asıl. Herhalde sizin yakın geleceğiniz. O düz değil, düz. Canan, siz bunu nece öğrenebildiniz Canan? Aha! O yeniden benimle danıştır. Biz gelen Merdiman olak. Merdiman olak? O niye elindekileri yere koymuş? Bir sual verdik. Sual? Kim? Hansı? Cenab! Biraz bundan evvel siz, Leynem! Korku! Titriye tanışırdınız! İndi ise böyle sual verirsiniz! Korkuram onu akreşte yapçı olmuyorlar! Sual verirler! Yapçı! Ben sizin suallarınızı cevaplandırırım. Değil mi bile? O deliden kapıdan çıkır ki, bana kullu dedi ki ben onu atmıyorum! Ama bu onun özgü ismi kenar edilir. Siz onu... Ele bir ki, işçileri bana azdırabilir. Ahlas, Jüpiter'in oğlu. Mene gel kesin verdiniz, vallahi cevaplandırdım. Eğer başka sorunuz yoksa ben geleyim. Siz onu başınızdan elemek istiyorsunuz. Böyle. Ben onu özümde müqəddəs bas pazarına yapacağım. Güman edirəm ki, ona orada nə sevirərlər. Ama əslində qalsa bu cür məhlukları qovmaq yox, onları öldürmək lazımdır. Yazıqdır, ağlayır ya. Eğer ağlıysa alın. Silin göz yaşlarını. Bir mənə gözləyirsiniz. Bir mənə gözləyirsiniz. Ben seni çiğnimde pararam. Bedel yap da, bedel yap. Apar da. Yok, bedel yap. Şimdi dur, çalış ki gezesin. Çalış gezesin. Gez. Çalış gezesin. Apar mısın? Yok, bedel yap. Nece? Bu? Siz hiçbiriniz yok ki. Siz? Hiçbirisiz ki bunları bana kim ödedi? O! Görəsən havana vaxt qaramacaq. Kim ödədi? Onsuz mənim fikirlərim də, düşüncələrim də boş bir cəfəngət olardı. Bu 60 ildiki belədir. Bəli, biz 60 ildiki belədir. Ama Allah bakan da mən cəbalama ne deyim? Mənə bir qədər yaşayılmıyor olmaz. Şirapa! Ona bakın. İndi de bana bakın. Oh. Ha? Oynan bir kaçını ben cevap almadım. Değilim.
Gözərci səni. Unudulmaz gecə. Hə, gecə hələ qurtarmayıb. Hara qurtarır, indi başlayıb şeylə. Hə, gözərci səni. Dəhşət, dəhşət. Bax, kino kimidir. Sirk kimi, sirk. Muzikol kimidir. Sirk kimi. Muzikol kimi. Qəryalım ardadır. Gülməkdən öləcəm indi, öskürək maşını itirib. Sən bir dəqiqə, bir dəqiqə tələsmədi mən. Qulaq, düz gedirsən, dəhlizin axında sola dönürsən, sağ əldədir. Mən yerim saxla gəlirəm. Dəhlizin axında solda sağ əldədir. Siz mən qədəm. Getdi. Siz onu niyə bıraktınız getdi? Siz onu saxlayırdınız gəlir. Mən saxlayardım, o saxlaya bilmirdim. Bir dəqiqə bura gəlir. Bir dəqiqə sıfıracaq. Mənzərəyə bak. Mənzərəyə bak. Buyurun bakın. Nə olsun? Gedin ortadan. Bak gel. Çürek. Sakitleşir. Ha. Pan yukluyor. Pan yukluyor ha. Görürsün hava ne vakit aralasın. O bugün her şeyi kara renkte görmeyiz. Semadan başka. Semadan. Semaya bakın. Semaya bakmak istemiyorsan donuz. Semaya bak. Semaya bak. Ne var çıktı sema? Hiç. Besli. Ahı nedir bu semada garip olan? Bu anda bütün semalar necədirsə o da elədir. Biraz tutqun və biraz ışıqlı. Bir saat bundan əvvəl ya da təxminən elə o vaxtlar ağ narıncı hava axını üstümüzə ışıqdı və asta-asta ışığını itirib solğun birdən gəldi. Solğunlaşdı, az-az ışığını itirdi. Hop! Bitdi. Daha hərəkət etmədi. Amma bu səssizlik pərdəsinin arxasında daha bir gecə dişlərini qıcıyıb qalıb və elə intilərdə üstümüzə çıxayacaq. Işıq! Biz bunun ne vaxt baş vereceğini gözlemedik. Bu fahişe dünyanın her şeyi bitir. Bilen de neyi gözlüyorsan gözlemeye olur. Gözleyebilirsin. Esas odur ki bilesen gözlediğin nedir? Narahat olmağına değmez. Biz buna berdiş edebilmeyeceğiz. Çalışıp geçmeliyiz. Necə oynadın? Yaxşı, orta, alababa. Neyiniz? Ha? Necəyiniz? Yaxşı, mənim xoşuma gəldi. Bəs siz, cənab? Əla, excellent. Adınız nə oldu? Puşkin. Nə gözəl adı, Puşkin. Amma məni gəl, bir bazı tələsdim. Yox, onu sənə bir bayraz, heç solunmadı. Mənə də gəldi, siz qəsdən bilir. Yox, cənab. Yox, mən qəsdən bilirsiniz. Mən çox zəif, yaddaşım var. Zəifdir. Bilirsiniz, elə buna qədər də, mən sizə, mən, bu gözəl sözlərə görə tələsdirəm. Tələsməyin, tələsdirəm. Tələsməyin. Sizə? Ağa, bir beşliklə bizi xoşbəxt eləyə bilir. Baba, biz dilənci deyilik. Beşlik olmasa yarısı olsun, heç olmasa. Yarısı. Mən sizə bu xoş sözlərə görə... Ah! Tapdım. Ne etsin sizin üçün? Kim? Okusun, oynasın, əzbərdən nəsə desin, fikirləşsin. O necə, o belə oynamıyor. Siz narahat olmuyor? Onda bu oynasın. Yox, o fikirləşsin. Ya oynasa yaxşıdır, maraqlı olar. Əvvəl oynasın, sonra fikirləşsin. Bu mümkün deyil, cənab. Təbii ki, mümkündür. Həm bir gözəl bir ardıcıllıq olar. Bəli, əvvəl oynamaq, sonra fikirləşsin. Oyna, yaramaz! Orada heç bir şey, bir də... Yorulur. Mən məşq eləm, məşq eləsəm mən oynayaram. Əvvəllər o məşhur xalq rəqsləri deyil. Fandaqolanın, çiğunu,
Hətta ekozesi bilə məharətlə oynayırdı. Ekozesi? İndi isə bayağı göstərdiklərindən başqa əlimdən heç nə gəlmir. Heç biri soba nə deyil? Mən bilirəm. Buyurun. Sürüdən ayrı düşmüş qoca keçinin ölüm qabağı rəqsi. Yox, yox, ciyər hərçəldi. Yox. Tələdə rəqs. Aa, tələdə. Burada nəsə var, nəsə var. Aha, onu da deyin, qoy fikirləşsin. Fikirləşsin də, qoqo. Fikirləşsin də, oynadı sonra fikirləşsin. Fikirləşsiniz? Ha, əminim. Onda şiləfanı verin ona. Şiləpamı? Şiləpamı. Olmasa o okuyabilirim. Mən vereyim. Ha, ver. Mənə elədiyindən sonra ölsə də heç nə bilmədim bunu. Mən vereyim. Qoy özü götürsün. Olur, əl. Heyr, əl verdirmək lazımdır. Ehtiyatlı ol. Ha. Başla qoymaq lazımdır. Ehtiyatla, Yək, yavaş. Geri çəkilin. Başla. Nə oldu, neyil? Yox. Qaya! Elədi də, bu qarı elədi. Kirləş. İrəli! Mərkəzə! Başla! Ştampın qəbatman işlərində tanrının şəxsən necə bir təsviri var? Ha, tanrım! Ve necə bir çalsaq qalla təsvir olunub? Zamandan kənarda özünün tanrılıq mərtəbəsində özünün tanrılıq atampiyasında atampiya özünün tanrılıq afaziyasından boylanaraq bizlərin məlum olmayan səbəblərə görə sevməkdə davam edir. Sevimsiz sevim. Amma bir gün elə bir ilahi miradana kimi əzablı alınan o şəxslər üçün gələcək ki onlar bunun səbəbini bilməyəcəklər. Amma bizim hələ ki vaxtımız, zamanımız var. Zamanlar və ateşlərə, amma ateşlər və alovlar hələ də ki olmasa uzun zaman davam edəcəksə və kimsə buna şifre edə biləcəksə və nəhayət ki, göy qübbəsinin özündə yandıracaq və bütün xəbərləri cəhənnəmə çatdıra biləcək və sən var buludlar kimi sakit. Jik! Sakit, asansız. Amma onu gözləyəcəklər. Amma qaşaraq onun qarşısına çıxmayacaq. Və nəhayət, başına bəyirdik o brəsdə bilyar və duranda atropometriya Aka! Aka cinos tərzindən labırdan çayqlar qoyulmuş və duranın bitmiş və bitmiş həyatını ispat olunmuşdur ki, nə dəmiş dağın nə var konserində, açıq adi şəkildə, amma açıq şəkildə fartonların və verkelərin səyləri traksa məlum deyil. Bir sözlə, insan öz inkişafına baxmayaraq yeməyini və başqa ehtiyacını ödəmək üçün və başqa bir tərəfdən isə axili idmanın və bədən tərbəsinin inkişafına məhəl qoymadan necə olmasa futbol, hakey, tenis, velosipedları, su idmanı, at idmanı, ot idmanı, yer, göldə, havada, pensilin bir sözlə məhzlədilər. Mən davam edirəm. Bax, belki tenis, hava idmanı, golf, 9 manası küçükürdə tenis, yerdə tenis, göldə tenis, sənələ və oasıda, oasıda və oasıda, məlumun məhzlədilərə görə canına zar deyir, numara qazanır. Bir sözlə, Voltaire'ın ölümünün tərtəmiz fikrinə rəqmin, 2 demlik, 100 qramlıq reydə, orta hesabda ümumiyyət soyunmuş halda, Normandiyada, axı niyə faktan dərdini sözüməyə, bir o qədər ehtiyac qalmır. Bir sözlə, kişidən gələn Peterman həyatdan dolmuş növlərdən məlum olsun ki, dağı təkətlərdə, dəniz sahələrində, su özlərində və hətta alov və belə hava eyniliyi yerdə kimidir? Şaxtəli torpaq, torpaq və şaxta, Durant, Deniz, Durant, Deniz, mən davam edirəm, niyə? Çünki Normandiyada, yerdə, göldə, havada, Durant, Deniz, Amma sizin köməyinizdə. Necə? Neyini? Qaldır onu. Qaldıraq.
Zəhləmi töçdüyümü? Bir daha! Gel bir de kaldırıp saklamak lazımdı. Bile eləyir belə. Kaldırın! O məni kimi hesab eləyir? Yaxşı be, gəl qaldır. Yox, mən onun üçün nəyə gəlməm? Mən sütunam onun üçün. Yaxşıqdır, gəl qaldıraq. Saklayın. Buraxın! Ela! O gedə biləcək, o gedə. Əmanətimdir. Qalmışdı. Qalmışdı, yox, dəksərəm. Çox sağ olun. Elə buna görə də mən sizə istəyirəm. İstəyirəm sizə. Bir beşliklə bizi xoşbəxt. Oho! Saatın alıq. Bəlkə jiletinizin cibindədir, ağa. Jiletimin cibindədir. Saat? Elə niyə? Orada saat var. Saat. Çıx qılçısı bir də eşidirik. Saat aşağıdır. Bir siz baxın. Mən nəsə eşidirəm. Sakin. Ardın. Sakin, o ürəyinin səsini, sakin. Ürəyinin səsini çıx eləyir. Ağa, bizə elə gəlir ki... Nə oldu? Sizin fransı bir bizə belə. İyi gəlir. İyi gəlir? Onun ağzında mənim ayağım var, nə olur ki? Oh! Mən gedməliyəm. Və saatınız? Gəlir mənə qəsirdim. Onda hələlik. Çox sağ olun. Sağ olun. Allah cansın. Sürət yığır. Ehtiyatlı ol. Nə oldu? İləri! Yavaş. Git. Su. Sağ olun. Sağ olun. Getir, yavaş, sağ olun. Hələmin, hayır. Yıxıl, başı partladım. Sağ olun. İnan, vaxt tez getdi. Vaxt onsuz da gedir. Yox, gedir, amma bu qədər tez gedmir. Bu qədər tez... Bəs indi nə idi? Qodoğunu gözləyək. Aha, qodoğunu gözləyək. Onlar çox dəyişiblər. Kim? O iki nəfər. Aha, gəl söhbət edək. Yox, düz deyirəm, onlar çox dəyişiblər. Ola bilər, biz bunu bacarmırıq dəyişmək. Düz deyirsən. Sən onlara yaxşı baxa bildin? Mən baxdım, onları tanımıram ki. Yox, sən onları tanıyırsan. Dedim, tanımıram. Oho, sənə deyirəm ki, biz onları tanıyırıq. Niyə başa düşmürsün? Ola bilsin, sən yadından çıxarmısan. Əgər doğrudan da bu olardı. Onlar da bizi tanımadı, bu da sənə sübut. Yox, bu hələ heç nə demək deyil, oho. Mən özüm elə göstərim ki, güya onları tanımıram. Elə ona görə də bizi heç kim, heç vaxt, heç yeri tanıya bilməyəcək. Yaxşısı budur, mən ayağa qalqım. Yaxşısı budur. Əgər doğrudan da bu olardı. Ay, indi o biri ayağa. Yana! Yenə başladı! Bura gəl, ayaqlan, bura gəl. Mənəm, yaxın gəl. Yaxın gəl! Cənab Albert. Mənəm, gəl. Gəlinlər, yaxın gəl də! Çək ondan! Nə lazımdır, yaxın gəl. Cənab Qodu. Yaxın gəl. Sənə deyirlər, yaxın get də! Qobu, əl çək ondan. Əl çək məndən! Sən niyə belə gec gəldin? Sən saatdan xəbərin var? Mənim günahım yoxdur, cənab. Kimin günahıdır, bizim günahımız? Qo. Mən qorxdum, cənab. Kimdən, bizdən qorxdun sən? Qo. Mən bilirəm, məsələ nə yerdədir, onu qorxudublar. Bildim. Sən çoxdan gəlmişdin. Biraz olar, cənab. Sən qamçıdan qorxdun? Bəli, cənab. Səs küyüdə? Bəli, cənab. O iki kişidə? Bəli, cənab. Sən onları tanıyırsan? Xeyr, cənab. Cəfəngiyyət davacaqsan! Əl çək onlar! Qoba, nə olub sənə? Bizə düzünü de! Qoba! Mən düz deyirəm, cənab. Nə olub sənə? Görmürsən, mən bədbəxtəm. Yaxşı görək bədbəxtdir. Nə vaxtda? Nə vaxtda? Yadımda deyil. Yaddaş bizim axmaq oyunlar oynayır da. Davam elə. Cənab Qodu. Dayan.
Mən səni haradasa görmüşəm, düz deyirəm. Bilmirəm, cənab. Sən məni tanımırsan? Xeyr, cənab. Sən dünən gecə bura gəlməmişdin? Xeyr, cənab. Sən birinci dəfə bura gəlirsən? Bəli, cənab. Əlbəttə, indi nə istəsən deyə bilərsən də. Yaxşı, davam elə, danış görürəm. Ağamız qoda dedi ki, bu gün gələ bilməyəcəm. Amma sabah mütləq gələcəm. Sabah. Elə bu? Bəli, cənab. Sən cənab qoda onun yanında işləyirsən? Bəli, cənab. Nə iş görürsən? Qızları otarıram, cənab. O sənə mehriban olanı? Bəli, cənab. Sən əzişdirmir ki? Xeyr, cənab, məni yox. Bəs kim əzişdirir? Mənim qardaşım əzişdirir, cənab. Sənin qardaşın da var? Bəli, cənab. Bəs o nə iş görür? O da mənim kimi. Keçiləri otarır, cənab. Bəs onu səni niyə əzişdirmir? Bilmirəm, cənab. Yəqin səni çox istəyir də. O səni doğunca yedizdirir. Deyirəm, o səni doğunca yedizdirir. Doğunca, cənab. Sən xoşbəxtsən, hə? Bilmirəm, cənab. Sən bilmirsən xoşbəxtsən, ya bədbəxt? Bilmirəm, cənab. Ulaq mənim günümdədir ki. Yaxşı, de görüm, sən harada yatırsan? Tövlədə, cənab. Qardaşınla bir yerdə? Bəli, cənab. Quru samanın üstündə, hə? Bəli, cənab. Yaxşı, get. Bəs mən ağamız qodaya nə deyim, cənab? Sən ona de ki, bizi gördü. Sən bizi gördüm də düz demir, hə? Hə, get, get ona de ki, bizi gördü. Nəhayət ki! Sən nə edirsən? Sən elədiyindən aya baxıram. Yox, mən ayaqqabları deyirəm. Ha, mən onları burada qoymaq istəyirəm. Biri gələcək, mənim kimi birisi. Ayağı mənim ayağımdan biraz balaca olan birisi gələcək. O ayaqqabları götürüb giyəcək, xoşbəxt olacaq. Oho, bax sən ayaq yalın gəzə bilməzsən. Amma İsa gəzirdi. Hə, İsa, İsa. Sən özünü müqəddəs İsa ilə müqayisə edə bilməzsən. Mən bütün ömrümü özümü İsa ilə müqayisə edirmişim. İsa'nın olduğu yerlər çox gözəl idi, oralar çox isti idi. Gözəl idi, isti idi. Adamlar da bir anda çarmıxa çəkir. Yaxşı, nə qoba, bəsdir də, deyindən olma. Sabah hər şey yaxşı olur. Harda bilirsən? Eşitmədin oğlan nə dedi? Yox! Dedi ki, sabah qodo mütləq gələcək. Sabah qodo gələcək, sabah qodo gələcək. Sabah qodo gələcək. Biz sabah qədər onu burada gözləməliyik. Gəlirsən, başın xarab olur. Axşam düşür, biz bir yer tapıb gizlənməliyik, gəl. Qoqo. Deyirəm, heyf kəndirimiz yoxdur. Heyf yox, gəl, soyun. Qoqo. Yadıma sal, sabah gələndə özümdən kəndir gələ. Yaxşı, gəl, gedək, mənə soyuldu, gəl. Biz neçə ilə onlar bir yerdir? Bilmirəm, bilmirəm. Bəlkə də bir 50 ildir ki, bir yerdir. Özümü Duran çayına atmağım yadımdadır. Hə, onda biz o üzüm barlarında işləyir. Sən məni sudan çıxar. Qoqo, onlar hamısı keçmişdə qalır. Paltarlarımı günün altında qurutdu. Sənə deyirəm, onlar hamısı keçmişdə qalıb. Gəl, gedək, mənə soyuldu, mən üşüyürəm, gəl. Dayan! Mənə elə gəlir ki, biz o vaxt ayrılsaydıq daha yaxşı olurdu. Biz bir yerdə yaşamaq üçün yaranmamışıq. Bəs indi də gec deyil, qoqo. Əgər istəyirsən ki, biz ayrılaq, indi də ayrıla bilərik. Hmm.
Bunun hiç bir ehemmiyeti yok. Hiç bir ehemmiyeti yok. Ne diyorsun? Gider. Gider. Çok sevirdi çünkü mertti. Bir dike doğradı, keşiş onu gebertti. Sonra kebir kazdırdı, baştaşına yazdırdı ki. Baştaşına yazdırdı ki. Keşişin bir iti vardı. Çok sevirdi çünkü mertti. Bir dike doğradı, keşiş onu gebertti. El çekmemler. Sen istiyorsan ben çum yediyim. Ne diyeyim, olmuyor yine seni eziştiripler. Diyorum gecen arda kesirdim sen. Dokunma bana. Hiç ne deme. Hiç ne soruşma. Baba ne baktın ben seni atıp gitmişim ha? Ama sen benim gitmeme mani olmadın. Bana bak. Bana bak diyorum sen baba. Hayır. Gogo, kim sen eziştirip beni Gogo? Gogo, ahmak bir gün. Sana diyorum bir görüm kim eziştirip seni? Bir gün de beni getti. Hele ki getti. Benim için getti. Dünya dağılsa da bugün benim için bitti. Bayağı sen okuyordun, eşitirdin. Fikirleşirdim görürsen. Hele fikirleşir ki ben hemşeliği getmişim, sevindiğinden okuyum. Olga tevkim elemeyi olmaz Gogo. Sen tesadürle, ben bütün günü özümü çok yakışı hissedemişim. Baba ben gece sehere kadar bir defa da olsun uyanmamışım. Görürsen, bes ben ne diyeyim? Ben senin yanında olanda özünü pis hissediyorsan, ben olmayan da daha rahat olur. Ya ya, ben senin için darkırdım ama bu halimden de çok razıydım. Halından razıydın? Yok, fikrimi düz ifade edemedim. Bes indi? İndi?
Şimdi sen yine buradasın. Biz yine buradayız. Ben yine buradayım. Görürsen ben de onu değilim. Ben senin yanında olan da senin çefin pozu. Ben sonunda niye geldim? Bilmirem. Ha, ama ben bilirim. Ona göre geldi ki sen özünü koruyabilmirsen. Eğer ben orada olsaydım senin eziştirilmeyine imkan vermezdim. Sen buna imkan veremezdin. Niye? Olan 10 neferiydi. Yok diyelim yani senin dava salmakla imkan vermezdin. Ben onlara yetişilemedim ama. Ben orada seni niye eziştirdiler Gogo? Bilmirem. Ha bilmirsen. Öyle şeyler varsa onları başa düşünmürsen sen bunu hissedemelisin. Onlar 10 neferiydiler. Yaxşı. Bak ben senden razı. Olabilsin ki sen onlara hiç eylememsin. Onlar 10 neferdiler. Ama mesele bunda değil, mesele bunda da sen özünü nece kıymetlendirirsen. Yaxşı baba, gel bu barede danışın ya. Esas oldu ki sen buradasan ve ben buna çok şadım. Onlar 10 neferiydiler. Sen gerek buna sevinesen. Neye sevinin? Sevinesen ki yine benim yanımdasan. Elə fikirləşirsən. Gogo dede, dede, yalanlar olsa bunu dede. Ne diyeyim dede? De ki ben sevinirim. Ben sevinirim. Aha, ben de sevinirim. Ben de sevinirim. Biz seviniriz. Biz seviniriz. Evet. Yaxşı, sevindik, kurtardık sonra ne yiyin? Gogo onu görsün yaşı. Aha, Gogo. Deyirəm elə bir... Dünəndən bugünə burada bəzi şeyler dəyişir. Birden o yenə gəlmədi. Baxarım. Deyirəm elə bir dünəndən bugünə burada bəzi şeyler dəyişib. Hər şey axır, hər şey çürüyür. Bir ağaca bak. Ağaca? Hı? Eyni nəcisi iki dəfə tapdalamaq olmaz. Gogo, sənə deyirəm ki o ağaca bak. Ağacdı da nə olub? Ağac mənim dünən burada deyildi. O burada idi. Dünən az qalmışdı ki biz özümüzü ondan asaq. Sən istəmədin, yadında deyil. Sən yuxu görmüşsən. Hə, ola bilsin sənin yadından çıxıb. Mən deliyəm də. Ya hər şeyi xatırladıram, yadımda saxlayıram ya da hər şey bir anlıq unudurum gedir. Bəs Potsolaki? Potsolaki? Hə. Potsolaki kim? Bu hər şeyi unudur. Yadındadır, hansısa axmaq ayağımdan təpiklə vurdu, sonra git şeylər eləməyə başladı. Hə, Olaki idi də. Dünən olub burada. Hə, bəs o birisi? Potso. Potso. O, onun boynunda kəndir sarıb burada gəzdirirdi ha. Aa, o mənə sümüyü bilir. Hə, o da Potso idi də. Deyirsən dünən olub. Bəlbəttə, bəs sən buraları tanımırsan. Tanımırsan, tanımırsan, tanımırsan. Mən burada nəyi tanımalıyam? Mən bütün ömrümü bu zibilin içində keçirmişəm. Deyirsən, mən bu zibillər arasında fərq axtarı. Hər halda sən təkid edib deyə bilməsinə ki, buralar Vaklüzü oxşayır. Vaklüz? Hə. Vaklüzün bura nə dəxli? Çünki biz Vaklüzdə olmuşuq sən. Mən heç vaxt Vaklüzdə olmamışım. Sənə deyirəm ki, biz Vaklüzdə olmuşuq. Mən and içə bilərəm. Biz orada Banelli adlanımın yanında üzüm yığırdıq Rusiyonda. Ola bilər, amma mən oralardan bağlı heç nə xatırlamıram. Mən sənə yenə deyirəm. Mən bütün ömrümü burada, bu nəcis kulüzda keçirmişəm. Nəcis kulüzda. Orada hər yer qırmızı idi. Ola bilər, qırmızı. Mən xatırına bura. Sən çox çətin adamsın. Çətin adamım, çətin. Yaxşı olar ki, biz ayrılaq. Sən hər dəfə belə deyirsən, gedirsən, sonra da qayıdırsan. Bunun baş tutması üçün gərək iki nəfərdən birini öldürəm. Hansı iki nəfər? İki nəfərdən birini gərək öldürəm. Hər ayın öz vaxtı var. İki nəfər deyəndə milyon nəfər, milyondan biri. Hər ayın öz vaxtı var. Bilirsən nə var? Gəl nə qədər ki gözləyirik, sakit-sakit danışaq. Sıx. Şişirsən. Biz susa bilmirik. Susa Görmürsən, mən fikirləşirəm. Gogo, sənə deyirəm ki, bir söz de. Aa, tapdım. Həh. Biz indi neyin yiyək? Gogo, onu gözləyək. Gogo, onu gözləyək. Çətin məsələdir. Bəlkə oxuyasan. Yox, yox, yox. Gəl, hər şey əvvəldən başlayaq. Başlamaq çətin deyil. Hə, düz deyirsən, başlamaq çətin deyil. Amma dəqiqləşdirmək lazımdır, nədən başlamaq? Nədən desən başlamaq olar. Başla da, həh, vaxtımız keçər. Onda mənə kömək elə. Mən fikirləşirəm. Mən bayaq nədən danışdım, ondan başlayaq. Nə vaxt? Laf əvvəldən. Nəyin əvvəlində? Günün əvvəlində. Mən nə dedim? Sən nə dedin? Hə? Sən məndən çox şey tələb edirsən, ha? Nə
Ben ne bildim seni? Dayan. Biz gözleyirdik. Biz tanışırdık. Biz memnun muyduk? Eğer biz gözleyirdikse ben nasıl da... Ağaç! Ağaç bu da, dünen buradaydı da dayanmış. Yok, buradaydı. Ama dünen o kuru ve çırpalıydı. Bugün ise yarpakları var. Yarpakları? He. Bir geceye. Belki bahar gelir. Bir gecenin içinde. Ben sana diyelim, dünen biz burada olmamışız. Yakşı be, sonunda dünen biz hardaydı. Dünen biz hardaydı. Başka yerde, başka kafeste. Kafes kitleyeceğim. Yakşı, kafes kitleyeceğim. Onda bir görün, dünen gece biz ne inirdik? Dünen gece biz ne inirdik? Çalış yerine sorarsın. Dünen gece? He. Dünen gece biz geçece çerenliyirdik. Ne bari de? Herif bari. Düz yarım esirdi bu mübahisede devam edilir. Heriften çerenliyirdik. Meğer sen hiçbir hadiseni, hiçbir şeraiti hatırlamırsan. İncitme de beni, dedi. O sen güneşi, ayı hatırlamırsan. Onlar yakın hemşek kimi harda olmalıymış, orada da dayanmış. Yakşı, sen beni de görün, güneş sen burada geyradı hiç de görmemişsin. Dedim ki yok! Bes Totsu, Laki. Totsu, Laki kim? Sürsümür. Kimse bana sümüğü verdi. He, o Totsu idi. Dünen onu kurdu. Bes ayağına değen tepik. Ayağıma değen tepik? Ayağıma değen tepik. Kimse beni tepikledi. O da Laki idi. Laki kim? Ayağını göster. Hansı ayağını? Göster ayağını. Şalvarını çıkar. Şalvarını çıkar. Şalvarını çıkar. Sen de diyeyim şalvarı çıkar. Ha yakşı. Çek balağını yukarı. Bunu yok akmak o bilsin. Bak görsen. Yara irinliği görsen. İrinliği? He. Allah irinliği. Allah irinliği. Allah irinliği. Ne olsun irinliği? Ne olsun? Diyorum sen ayakkabıların hardadır. Turlamışam. Para. Bilmirem. Niye göre turlamışam? Ayağımı sıkırdı ona göre. He. Bak o değil senin ayakkabıların. Alı. Dünen para koymuşsan sen orada da kalır. Bunlar benim ayakkabılarım değil. Seninki değil. Benim ayakkabılarım karaydı, kara. Sen eminsin ki senin ayakkabıların karaydı. Kara diyen de biraz bozuydu. Ama bu sarıdı. Bu sarı değil. Sarı diyen de biraz yaşıldı herhalde. Göster. Ne olur? Ha bilirsen bütün bulağı. Ben bilirim. Başa düşen meseleyi neydin? Sen bilmirsen. Dedi bütün bulağı. Su içmek ki masan bir şeydi. Kimse geldi senin ayakkabılarını götürüp evesinde öz ayakkabılarını koy. Niye? Çünkü onun ayakkabıları onun ayağına balasıydı. Benim ayakkabılarım balasıydı. Senin için he, onun içinse yok. Gede. Biz gede bilmedik. Niye? Biz godağını gözlüyoruz. Godağını gözlüyoruz. Ben acımışım. Turp istiyorsan. Başka içine yoktu. Tırp tırp tırp. Bir balaca da şalgam var. Tırpı ver onu. Bu nedir? Turp. Bu karadı ki. Ne farkı var turptur? Sen bilmirsen ben ak turpu severim. O sana turpu yiyeceksen yok. Yok sen bilmirsen ben ak turpu severim. Sen turpu yiyeceksen yok. Ben ak turpu severim. Ver bunu. Yedim özümü yer kökü aktarım. Diyelim bunlar hamısı gittiysen yaman mənasız olur. Akra kadar yok. Yaxşı belki yoklayasan. Ben her şeyi yoklamışam. Ahmak ben ayakkabıları deyirəm. Elə fikirləşirsən. Rəngarənglik üçün, vaxt ötürmək üçün. Həz üçün. Müşkülür. Həz üçün. Həz üçün. Yoxla. Sən mənə kömək eləyəsən. Əlbət deyil ya. Görürsən, dedi. Bir yerdə olanda o qədər də pis olmur. Vaxtımız gedir. Kömək elə. Gəyilir. Axmaq. Qoqo. Biz həmşə nəzə fikirləşirik. Özümüz inandırdıq ki, güya biz də yaşayırıq. Biz sehirbazlarıq da. Əhəmiyyətimizi itirməməyə çalışırız. Biz. Gel ayağını görün. Həzz üçün. Dur gör, gəzə bilərsən. Necədir? Necədir? Gəl, qoy iplərin bağlı. Yox, ip lazım deyil, ip bağlamaq lazım deyil. Qoy qalsın. Onlar sənin ayağını sıxmır ki. Biraz böyüdü hələ. Böyüdü, qoy. Deyirəm, bəlkə. Nə vaxtsa sənin corabların da olar, hə? Mənim nə vaxtsa corablarım olacaq. Dəqiq. Yaxşı. Yaxşı ayaqqabıdır, mənim xoşuma gəldi, çox xoşuma gəldi. Rəngi yaşıl. Hə, gözəl ayaqqabıdır. Yaxşı, bəs də ayaqqabıdan danışdıq. Mən biraz oturum. Qoqo, sən,
Sen bak hele dünen orada da oturmuştun Gogo. Biraz yatabilsin. Dünen yatmıştı. İndi de yatmak istiyorum. Dünen başka bir durumda. Yatarsan, indi de yatarsan. Sakin ol. Sakin ol. Gözlerini yum. Sakin. Gözlerini yum. Lan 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 lan. Ben lan lan lan. Biraz yavaş ol. Lan ay ay! Lan ay! Gidi! Ben burada yapayım. Gidi! Ben yıkılırdım. Yok yok yok. Yıkılırdım. Yok ben buradaydım. Koymayalım sen yıkılasın. Dur, dur evvel. Dur, dur. Bu elini vermene. Ben yıkılırdım. Yok, gel biraz gezek. Bak bu ayağıyla, gel. Sol el. Bir, iki, üç. Ben yoruldum. Sen kötülük gibi diyen nefes yenemek istemiyorsan. He. He, özüm bilersin. Gede. Biz gede bilmez. Niye ahı? Biz Godon'u gözlüyoruz. Godon'u gözlüyoruz. Sen bir yerde dayanabilmirsin. Yok, bana soyuldu. Sen niye sürtüşürsün hemen? Ben boş. Diyorum bana soyuldu. Ha? Ya biz tez gelmişiz. Hemşek kimi dünen batmazdan evvel güneş. Güneş batmak bilmir ha. Dünen kimi kafilden batasan. Biz yine gideceğiz yine. Gideceğiz evimize. Sabah yine geleceğiz. Gel. Gelen. Senin bu değinmelerin tıkıdıkların bak beni bezdirdi. Biz... Ben gidiyorum. Gogo. Buraya, buraya gel. Sen bir de benim yüzümü görmeyeceksin. Sen ne dihine buraya gel. Gogo gel ona bak. Neye bakın? Buraya bak. Ne diyor? Lakin işini yapası. Lakin şimdi. Putsu'nun nükeri lakin işini yapası. Putsu şimdi. Garibedi. Bir saatte burada indi gördüm. Demek ben yeri sef salmamışam. Rahat olabilirim. Ben gidiyorum. Dayan, dayan. Gece yaraşı. Çok pisti. O niye benim hoşuma gelir? Eyni zibil dikisi. Yok. Bu benim daha hoşuma gelir. Bu pis günlerde bize deyirler laf cındırı çıkıp. O da cındır kimi dedi. Yakışır. Benim hoşuma gelir. Benim hoşuma gelir. Benim hoşuma gelir. Ne diyorsun? Ne? Ne? Oyunu oynayabiliriz. Ne oyunu? Biz Potsu'nun lakini yamsılayabiliriz. Potsu'nun lakini ben tanımırım. Yok tanıyırım. Değil sen mi? Olarsan Potsu, ben olarım lakin. Başla. Ne ineyim ben? Söyüm beni. Söyüm, he. Söyüm. Zibil. Yok biraz uzatalım. Yaramaz. Allah. Ezla. Geçen. Donuz. Gözde. Sonra ne ineyim? Sonra? Bir de söyüm. Yok. Ya. Şimdi kırmanızı vur yere. Digine fikirleş ahma. Fikirleş ahma. Sen niye öyle diyorsun? Eğer bütün beşeriyet... Yok yok yok. Dayan dayan dayan. Ben bunu bacarmıyorum. Dayan. Sen Potsu olsan, ben de lacik. Kırmancı vurdu yine. Oyna domuz! Gogo! Gogo! Gogo, hara gittin Gogo? Gogo, sen hara gittin Gogo? Gogo! Gogo! Sen yine buradasın. Görüm lanete gelin ben. Öyle bildim hemşerilik gitmişti. Hara gitmişti? Tepeye kadar gitmiştim. Ha? Oradan gelirler. Kim? Bilmirem. Bizim efendim. Bilmirem. Gel bir yakın kodun. Ya! Bobo gitme. Gitme seni yine az üstüne alırım gitme. Sen değinirsen Bobo. Ben sizi değerler seni az üstüne alırım gitme. Bobo. Sen yine buradasın ha? Oradan da gelirler tepeden. Kim? Tepeden gelirler. Gelirler bizim de mühasılayalım mı? Biz tepeye düşmüşüz saç. Para gelirsen oradan yol yoktu ahmak. Ya oradan da gelirler. Ya oradan da olmaz da. Sen gizlenmelisin, sen gizlenmezsin. Orada gizlen. Kes ağzından. Ağzından. Dur orada, dur ağzından. Dur görün. Yok yok baba baba. Arkan görünür. Arkanı gizlen, arkanı gizlen. Arkanı gizlen diğer bir. Yok yok görünürsen. Sen görünürsen. Seni ben nice gizledim baba. Seni ben nice gizledim. Bu ağaçtan hayır gelmedi de bize. Yok ben bağışla üzülsün. Sen neymişsin? Tam mısın? Ben, yok ben başımı yitirmişim bağışla. Sen, şimdi sen göreceksin. Şimdi sen bir dakika dayan. Sen şimdi göreceksin. Gel buraya. Gel burada dayan. Uzaklara bak. Kadim zamanlarda olduğu için. Çiğin çiğne. Çiğin çiğne. Sen nese görürsen. Ne? Sen nese görürsen. Ruh. Ben de. Ha, olabilsin o adamlar senin gözüne görür. Ne? Diyelim olabilsin o adamlar senin gözüne görür. Niye çığırırsın? Yok sen bu işimize... Yok. Bağışla. Ben senin sözünü kestim. Yok ben senin sözünü kestim. Bağışla ben sözünü. Yok sen bağışla sözüydün. İnat eleme. Akmağın bir akmak sözüydün. Aa ey Allah gel söğüşe. Zibil. Vicdansın. Yaramaz. Doğunur. Ezra. Özünsün.
Əla, indi də gəl. Barışa. Barışa. Gəl ağuşuma. Hara gəlin? Qucağıma. Ağuş, əlini ver. Ağuşuma gəl. Görürsən? Belə eləyəndə vaxtımız tez keçir. Hə. Kefimiz kök olanda bax tez gəlir. Yaxşı, indi nə edəyik? İndi nə edəyik? Nə edəyik? Beyni. Gəl ağac olaq. Ağac? Hə. Nə ağac? Sən başını qoy yerə, ayaqlarını qaldır, mən tutum, yanım belə olaq ağac. Aha, ağac yaxşı. Gəl tut. Gəl tut. Sən necə bilirsən? Allah məni görür. Gözlərini yumsan bilərsən. Ah! Allahım mənə rəhmi gəldi. Bəs mənə? Mənə rəhmi gəldi. Nə Nəzərinə çatdırım ki, belə olmaz. Bu da əlavə kömək. Bu odur. Bu qododur. Söhbət eləməyə başlayırıq. Günümüz daha da xoş keçəcək. Köməkli. Bu qododur. Hə, gecənin düşməsini biz təkcə gözləməyəcəyik. Bu qododur. Günümüz daha da xoş keçəcək. Gün batacaq, ay çıxacaq və biz gedəcəyik buralardan. Bu qododur. Yanıma gəl. Yazıq Potso. Mən bildim bu odur. Kim? Qodu. Yox, qododur. Qodu deyil? Yox, bu Potso-dur. Bəs o Potso? Mənəm. Potso kimdir? Yazır Potso. Köməyirin. Gedə. Biz gedə bilmərik. Niyə? Biz Qodu-nu gözləyirik. Amma... Boş-boş danışıqlara vaxt bitirmək olmaz. Fürsətdən istifadə eləyib nəsə eləmək olar. Kiməsə əl tutmaq üçün hər gün nəsibimiz olmur. Əlbəttə bunu başqalar da eləyə bilər və bizdən də yaxşı eləyə bilər. Köməyirin. Hə, elə ona görə də biz ona kömək eləməliyik. Bəli, cəmiyyətdəki törsüküntülərin nümayəndəsi kimi bədbəxtliklərin bizi əhatə etdiyi bir vaxtda biz öz vicdanımızı itirə bilmədik. Bu barədə sən də fikirləşsən. Həqiqət ondadır ki, lehinə ya da əleyhinə səs vermək üçün əllərimizi yana sallamaqla fikirləşə qalmaqla biz öz sosial durumumuza qiymət vermiş oluruq. Hələyi də öz həmcinslərin üzərinə hücum eləyən zaman belə olsa belə fikirləşmir. Gedəsən, mülk farmaqlı qaçıb kolluqlara girir. Amma məsələ bunda deyil, məsələ bundadır ki, bizim burada nə etimiz azıb? Bax, biz bunu özümüzdən soruşmalıyıq. Bəxtimiz onda gətirir ki, biz bunun cavabını bilirik. Bəli, bu dəhşətli xaosun içində biz Qodonu gözləyirik. Aha, Qodonu gözləyirik. Boy gecə düşdü. Bizim görüşümüz var. Bu çox yaxşı şeydir. Düzdür, biz o qədər də saf və tamiz adamlar deyilik, amma bizim görüşümüz var. Səncə nə qədər adam belə deyə bilər? Köməkli. Min nəfər. Sən elə fikirləşirsən? Bilmirəm. Həqiqət odur ki, belə məqamda bax çox lən götürüb gedir və bizi məcbur edir ki, onun əməllərin gözə ona don geyindirək. Ona görə də əvvəldə adi görünən bir şey sonda çox ağıllı görünə bilər. Sən deyə bilərsən ki, bu bizim fikrimizi çaşdırmaz ki, mən hər dəm fikirləşirəm. Görürsən, bütün bunlar gecənlik qaranlıqların əbədiyyətində azıb qalmaq demək deyil ki, sən mənim fikirlərimi başa düşürsən? Bilirsən, dedi, bağışla məni. Amma biz hamımız dünyaya axmaq gəlirik. Bəzilərimiz ilə axmaq olaraq da qalır. Mən sizə pul verirəm, kömək eləyin! Nə qədər? Bir beşlik. Beş az. Niyə elə fikirləşirsən? Səncə bəsdir? Yox, mən onu demirəm. Mən heç də ağılsız deyirəm. İki dənə beşlik, kömək eləyin! Biz gözləyirik, biz darxırıq. Bəli, qəfildən əlimizə bir əyləncə düşür və biz nə edirik? Biz onu əlimizdən qaçırdırıq. Elə ona görə də haydi iş başına birazdan hər şey sovrulub gedəcək və biz yenə tək tənha baş başa qalacağıq. Gəldim! Narahat olma! Bu saat mən sənə kömək eləyərəm. Bu saat mən sənə kömək eləyərəm. Yaxın gəlin. Mən gedirəm! Qoqo mənə kömək elə. Mən gedirəm. Məni bunların yanında qoyub getmə, bunlar məni öldürər. Mən gedirəm. Mənə kömək elə, sonra bir yerinə gedərik. Söz verirsən. And içirəm. Bir də buralara gəlməyəsən. Heç var. Aryejə gedəcək. Ürəyin haraçdı sonra. Aryejə gəzmək mənim çoxdan kim şu an. Sən nə qədər istəsən orada gəzəcəksən. Bəs kim mani olur? Potso. Mənəm. Potso? Kömək elə. Mənə özüm bir tər duraram. Sən siz orada nə edirsiniz mən bilmirəm.
Cehennem var burada. İğrenç değil mi? Çok iğrenç görsen. Cehennem var burada. Sen kalırsan burada. He, kalırım ben de çıkarırım. Kalma da, kalk soğuklayarsanız soğuk burada. Ben de görene rahat olma. Gedeydim. Çömeğe sonra. Çömeğe ilim yok şimdi. 3 tane beşlik, 4 tane beşlik çömeğe ilim. Çömeğe ilim. Geride uzanmak lezzeti. Yokuna cürt durabilirsin ayağına. Yok, koy biraz uzanmaz. Siz kimsiniz? Fikir verme ona ya. Siz bilmek istiyor biz şimdi. Kesse su akmağın bir akmak. Siz kimsiniz? Fikir verme ya. Kim idi? Ben yatmıştım. Yine bu poksun da zırrama poksun. Birini iliştir ona, koy lan da olsun. Kes lan! Kaçtı. Tezeden yıkıldı. Kuru cehennem olsun canım. Belki çağırıp onu. Potso! Sen dakik bilirsen onun adı Potso'dur. Potso! Bu terpen bir koku. Belki diyelim. Başka adlarından çağır. Yok, ben şimdi bir yerde çağırak onu sonra. Bir yerde ha, çağırak. Potso! Yok, terpenmir. Başka adlardan çağırak da. Maraklı olardı. Bildim, ayağa kalkabilmedi ondan. Eren çok maraklı olur. Maraklı olur ha? Yok, ayağa kalkmak demirem. Başka adlardan çağırma. Vaktimiz geçerdi, eğlenir. Abel! Köme yediyim. Bu terpendi danıştı. Gördüm. Yakın öbürsünün de adı Kain'di. Adem'den hep bağlı uşaklardı. Kain! Köme yediyim. Korkmayın, gelin buna, biz sizin cidmeli. Bütün beşeriyet burada. Ben onu bebe istedim. O kulu da bak orada. Ana kulu. Ne orada? Ama olsun, gayri adına var ki orada. Gayri adına geçti. Gel belki mevzunu değişir. Allah yakışı olardı. Belki evvelce ayağa kalk. Kalkan ayağa. Yoklamak olar. Ama uzanmak lazım, iyi bir kalka be. Yok, kalksak yaksın. Ay, çetin olmadı ya. Rahat kalk. Üreydin isteyen de asana. Esas olacak isteyesen, bel. İsteyen de... Bilmem, belki ona çöme gidiyor. Nece çöme gidiyor? Ayağa durun, uzak yazın. Çöme gidiyor da, kaldırak çöme gidiyor. Biraz çetin olacak ama iyi bir kalka. Baba, onu kaldırıp saklamak lazım. Onu nece saklıyor biz? Yok, bir ter saklamak lazım. Canım. Kalk. Bele necedir canım? Siz kimsiniz? Bizi tanımadınız. Ben körüm. Kördüm. Ne vaktan körsünüz? Belki geleceği görür. Evveler benim çok iti görme kabiliyetim vardı. İndiyse. Siz dostsunuz. Nasıl soruşur biz dostuz? Yok, o soruşur bilmek istediği için biz onunla dostluk ya yok. Sen nece fikirleşirsin? Yok, fakat oldu ki biz onu köme gidip kaldırdık ayağa. Düz diyorsun, eğer dost olmasaydı ona hiç vakit köme edemezsin. Hiç var. Siz guldur değilsiniz. Biz guldur okşuyuruz. O çordu akı. Çordu? Özü belə deyil. Özü belə deyil. Özü deyilsə deməli çordu. Fahiş edirəm, məni atıp getmir. Yok, bəcə onu ağrınıza da getirir. Hələlik amma, hələlik. Saat neçədir? Saat? 7-dir, 8-dir. Fəsildə nasıl? Axşamdır. Gün çıxır. Yok, batır. Necə görmürsən gün çıxır? Hayır, giz danışma, ona qərbdir. Qərbdən gün çıxmır. Yok. Siz mənə cavab vermirsiniz. Yok, ama bilirsiniz, məsələ necədir? Mən sizi arxan edə bilərəm ki, indi axşamdır. Biz dostumla gün orta gəlmişik bura. Onu da deyim ki, dostum mənim fikrimdən daşındırmaq istəyirdi. Amma az qalmışdı ki, istədiyinə satsın. Etiraf edeyim ki, günümüz çox xoş geçir. Sizi də əmin edirəm ki, artıq axşam düşür. Özünüzü necə silirsiniz? Biz onu belə çox saxlayacaq. Mən olsun, deyəm balkon susun ya. Yaxşı da, qoqu sakin ol. Ağa, siz bayaq dediniz ki, əvvəllər sizin yaxşı görmə qabiliyyətiniz olub. Bəli, əvvəllər çox iti görmə qabiliyyətim vardı. İndi mənim nökərim. O niyə mənə cavab vermiş? O haradadır? O oldu, yatıb orada. Ya da ölüb. Doğrudan mı? Bizə nə oldu axı? Siz 200 də birdən yıxıldınız orada. Birdən yaralanan ha. Bir ona baxın da. Biz sizi bıraka bilmərik axı. Sizin ikinizin də getməyimiz vacib deyil. Düz deyirsən. Sən get Gogo. Ulan gedeyim. Qoy dostunuz getsin. Ondan axmaq iyi gəlir. O neyi gözləyir? Sən neyi gözləyirsən? Kimi gözləyirsən? Mən Qodonu gözləyirəm. Yaxşı da, Qoqo Qodonu gözləyir. Ağa, o neyinə bəldi? Deməli belə, əvvəl kəndini çəkməlidir. O tərpənəcək. Tərpənməsə, bir onun üzündən, bir də paşası arasından bir təpi iliştirsin. Görsən, Qoqo, intiqam almaq üçün də yaxşı bir fürsətdir. Birdən o müdafiə olundu. O heç vaxt müdafiə olunmur.
narahat olma. Eğer dursa ben sana kömək eləyəcəm. Gözünü məndən çək. Arxan. Yani birden üstüm onu. Narahat ol. Dayan, dayan, dayan. Evvel yoxula görə sağdı ya yox. Nəfəs alır. Onda vur. Ne oldu? Ne oldu dostum ayağın əzdi? Bəs laki? Laki? Ha. Deməli bu oldu, hə? Necə oldu? Laki. Siz də Potso. Bəli, mən Potso. Dünənki adamlar. Nə dünənki adamlar? Dünən siz bura gəlmişdiniz, biz sizinlə burada görüşmüşdük, söhbət eləmişdik. Dünən kiminlə görüşdüyüm yadımda deyil. Və sabah da bugünkü kimi kiminlə görüşdüyüm yadımda olmayacaq. Dur ayağa! Siz onu Sivas Mürqəddə Sivas Bazarına aparırdınız satmağa. O mahnı oxudu, oynadı. Siz onu da yaxşı görürdünüz. Eğer siz bunu belə olmasını istəyirsinizsə, onu da bırakın beni. Ayağa kalk! Hara gedirsiniz ağa? Ayağa kalk, yanıma gel! Ağa siz hara gedirsiniz? Bana da vacib deyil. Ben gidiyorum. Ağa birden adam olmayan yerde yıkıldınız, onda ne inleyeceksiniz? Evvela... Dura bilənə kimi gözləyirik. Sonra isə yolumuzu davam edirik. İrəli! Ağa, onda ona deyin gedməzdən əvvəl oxusun da. Kimə? Lakiyə. Axı, o kardı. Laldı. Laldı, kardı? Nə vaxtdan? Siz zamanla bağlı cəfəngiyyatlarınızla məni bezdirə bilməzsiniz. Bu mümkün deyil. Nə vaxt, nə vaxt? Gözəl bir günlərin birində. Gözəl günlərin birində biz kör olduk. Gözəl günlərin birində biz öləcəyik. Biz qəbirlərimizin üstündə doğulmuşuq. Bir anın içində günəş çıxır və batır. İrəli! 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 Hissələdim, Qoqo. Yuxu gördüm, dedi. Yuxuda gördüm ki, mən xoşbəxt. Danışma. Deyirəm, görəsən o doğrudan kör olub. Kim kör idi? Potso. Kör idi Potso? Özü belə dedi. Özü deyibsə, deməli kördü. Amma mənə elə gəlirdi ki, o bizi görür. Gedə. Yox, gedə bilməliydi, Qodo. Sən əminsən ki, bu odu idi? Kim? Qodo. Kim Qodo deyildi? Potso. Yox, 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 yox. Yaxşı, mən qalxım. Nə fikirləşəcəyimi də bilmirəm. Kömək elə, gəl mənə. Dedi, mənə kömək elə. Görəsən, başqaları əzab çəkəndə, mən yuxuda olmuşum. Hər kələyim bir də yatıram, xəbərim yoxdur. Sabah kimi bildiyim günün birində oyananda bugün haqqında nə deyəcəm? Deyəcəm, əziz dostu Mestrarolla bütün günü səhərdən axşama qədər burada dayanıb Qodonun yolunu gözləmişik. Deyəcəm ki, Potso öz nökəri ilə bura gəlmişdi və bizi ilə söhbət eləmişdi. Şübhəsiz. Və sonda bunların arasında şəhəyiyyət hansıdır? Heç bir şey xatırlamayacaq. Yalnız onu deyəcək ki, onu əzişdiriblər və mən ona yer kökü vermişəm. Qəbrin üstündə əzablı bir doğuluş.
Qəbir qazan qəbrin içindən bizi çağırır, amma bizim qocalmağa hələ vaxtımız var. Ətraf bizim çığırtılarımızla doludur. Qozbeli qəbir düzəldə. Kimsə kənardan mənə baxır. Öz özünə deyir, o yatır, ancaq yatmağından xəbərsizdir. Mən belə yaşaya bilmərəm. Mən niyə belə dedim? Cənab! Cənab Albert! Bura gəl, ayaq var, bura gəl. Yaxın gəl. Davam et. Sən məni tanımırsan. Xeyr, cənab. Sən birinci dəfədir bura gəlirsən. Bəli, cənab. O bugün bura gəlməyəcək. Bəli, cənab. Sən iki dəfəli görmədin, kənar şəxsləri. Mən heç kimi görməmişəm, cənab. Cənab qodunu indir. O heç nə eləmir, cənab. Sənin qardaşının keyfi necədir? O xəstələnib, cənab. Bəlkə dünən gecə o gəlib bura. Bilmirəm, cənab. Cənab qodunun saqqalı var? Bəli, cənab. Ağarıb, yoxsa qaradır? Mən elə gəlir ağarıb, cənab. Cənab, ağamız qoduya nə deyir? Sən ona de ki, məni gördün. De ki, məni gördün. Məni görməyinə əminsən. Sən ona məni deməkdir, görməkdir deyir. De ki, sən bugün məni görmüşsən, sabah da onu imtina eləməyəcəksən məni görməyindən. De ki, məni görmüşsən. Mən gedirəm. Mən çox yatdım. Bilmirəm. Hara gedəcəyim? Uzağa gedəcəyim. Niyə? Çünki sabah biz yenə bura qayıtmalıyıq. Nəyə görə? Qodunu gözləmək üçün. Amma o gəlmədik. Ha, gəlmədik. Daha gecdir, indən sonra gəlməz. Yox, biz gedə bilmərik, birdən o bizi cəzalandırar, o bu. O bizi cəzalandırar. Gəl, umudaq. Gəl, onu bir dəfəlik umudaq, başımızdan çıxardaq. Yox, o bizi cəzalandırar, axı sən niyə başa düşmürsən? Cəzalandırar o bizi. Deyirəm, ağaca var. Elə bircə bu ağac yaşayır, hə? Bu nə ağacdır belə? Deyəsən, söyüd ağacı bə. Söyüddür. Gəl özümüzü söyüd ağacından asaq. Kəndirlə. Kəndirlə. Asaq. Asaq uzaq. Gəl özümüzü asaq. Kəndir yoxdur səndə. Yox. Kəndir yoxdursa onda asmaq alınmıyor. Aa, məndə kəndir var. Hə, ver baxın. Yox, bu qısadır. Qısadır? Hə. Sən mənim ayağımdan çəkərsən. Bəs mənim ayağımdan kim çəkəcək, qovu? Bəs, ver mənə gör. Sürüşür. Yox, yanamadı. Deyirsən, sabah gəlmək lazımdır. Mütləq. Onda sabah özümüzdən möhkəm bir kəndir gətirək. Hə, gətirək. Nə deyirsən, gedək? Şalvarını çək. Şalvarı çıxardın? Deyirəm, şalvarını çək yuxarı. Aha, şalvarı çıxardın.
Ne deyirsən? Gede. Oğlu, narahat olma. Eğer sabah o gelmese, biz mütlek sabah özümüzü asarız. Dedi, ben daha böyle bacarmam. Asarız. Gede. Gede. Ağamız koda dedi ki, bugün gelebilmeyecek. Ama sabah mutlak gelecek.